Made in Azərbaycan əmtəə nişanı ölkəmizdə istehsal olunan məhsulların beynəlxalq bazarlarda tanıdılması, etibarlılığının artırılması və rəqabət üstünlüyü qazanması üçün tətbiq olunan təşviq mexanizmidir. Bu nişandan istifadə sahibkara bir neçə mühüm üstünlük qazandırır. Brend dəyərinin artması, məhsulun etibarlılığını və keyfiyyətini vurğulayır, Azərbaycan mənşəli məhsullara beynəlxalq alıcıların inamını artırır. İxrac imkanlarının genişləndirilməsi, xarici bazarlarda daha rahat tanınma imkanı yaradır. İxrac prosesində əlavə marketinq üstünlüyü təmin edir. Rəqabət qabiliyyətinin yüksəldilməsi. Nişan yerli məhsulların beynəlxalq standartlara uyğunluğunu göstərir. Nişan məhsulun keyfiyyətinə inam artırır, imicini gücləndirir. Bu isə həmin məhsulun ixrac imkanlarının artırılmasına kömək edir. İqtisadiyyat Nazirliyinin tabeliyində İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Azpromo-nun ofisinə birbaşa və ya office@azpromo.gov.az elektron poçt ünvanı vasitəsilə müraciət olunur. Müraciətçi şirkət istehsal və ixrac fəaliyyəti barədə məlumatları və məhsulun Azərbaycan mənşəli olmasına dair mənşə sertifikatı və ya mənşəni təsdiq edən digər sənədləri təqdim edir. Məlumatlar əsasında müraciət qiymətləndirilir və cavablandırılır. Müraciətçiyə əmtəə nişanının istifadəsi ilə bağlı elektron vektor və istifadə təlimatına dair məlumatlar təqdim edilir.